Azərbaycan ordusunun mövqeləri bugün iki dəfə atəşə tutulub. Ermənistan silahlı qüvvələrinin bölmələri saat 16-dan 16:50-yə kimi Keşiş kənd rayonunun Arpa yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvanın Şərur rayonunun Cəhazir yaşayış məntəqəsi istiqamətində saat 10:40 radələrində isə Kəlbəcərin İsti su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrimizi atıcı silahlardan atəşə məruz qoyub. Müdafiə Nazirliyinin məlumatına görə Azərbaycan ordusunun mövqələri hər iki istiqamətdə adekvat cavab tədbirləri görüb.